Salam çox dəyərli kanal izləyiciləri, M. Haşim Riyaziyyat Məsələləri kitabından izahlara davam edirik. Mövzumuz ədəd məsələləri bölməsi üzrə 26-cı mövzu ardıcıl sıra. Çalışma 518-dən başlayaq görək nə yazır. Yazır ki, 12-dən 75-ə kimi neçə natural ədəd var? Bildirim ki, ardıcıl ədədlərin sayını bilmək üçün neyin əməliyik? Bu zaman biz ən böyük ədəddən ən kiçik ədədi çıxırıq. Daha sonra bölürük ardıcıllıq arasında olan fərqə və üzərinə bir əlavə etmiş oluruq. Bunu yaddan çıxartmayaq. Necə dedik? Dedik ki, ən böyük ədəddən ən kiçik ədədi çıxırıq, bölürük ardıcıllıq arasında olan, yəni ədədlər arasındakı fərqə üzərinə bir əlavə edirik. Ən kiçik ədəd 12-dir, ən böyük ədəd də 75-dir. Neçə natural ədəddir? Natural ədəd arasında 1% fərq var. Yəni 75-dən çıxarıq 12-ni, bölərik artan fərqə, yəni 1% artan fərqdən düzülür. Üzərindən inirik, biri gəlmiş olarıq. 75-dən 12 çıxan deyəcək 63, 63-ü 1-ə bölsək 63 eləyəcək, üstünə də 1 gəlsə eləyəcək 64. Deməli, burada neçə ədəd var? 64 ədəd olmuş oldu. Ədədlərin sayının tapılması, yəni ardıcıl ədədlərin sayının tapılması qaydası budur. Daha sonra 519-da yazır. 11-dən 81-ə kimi neçə cüt ədəd var? Biz bilirik ki, 11 nədir? Tək ədəddir. Yəni, ən kiçik neçə olacaq? 12 olacaq cüt ədəd. Ən böyük də 84. Böyük ədəd 84-dən kiçik ədəd 12-ni çıxmış olarıq. Bölərik artan fərqə, yəni cüt ədədlər arasında neçə vahid fərq var? 2 vahid. Böldük 2-yə. Üzərinə də hər zaman 1-i gəlmiş olarıq. Bərabərdir. 84-dən 12 çıxanda neçə eləyəcək? 72. 72-ni 2-yə bölsə neçə eləyəcək? 36. 36-nın üzərində 1 gəlsə neçə eləyəcək? 37. 70 olacaq. Deməli, 37 ədəd var. Cüt ədəd var əlbəttə ki. Növbəti 520. Yazır ki, 12-dən 75-ə kimi neçə tək ədəd var? Biz bilirik ki, 12 cüt ədəddir. Ən kiçiyi neçə olacaq? 13 olacaq. Və 75-dən 13-ü çıxmış olarıq. Bölərik artan fərq tək ədədlər arasında 2 vahid fərq var 2-yə. Üzərinə yenidə 1 gəlmiş olarıq. 75-dən 13 çıxanda eləyəcək 62. 62-ni 2-yə bölsək 31. 31-in üzərinə də 1 gəlsə eləyəcək 32. Deməli neçə ədəd olmuş oldu? 32 ədəd olmuş oldu. Doğru cavab da C variantında verilib. Növbəti çalışma 521. Yazır 12-dən 75-ə kimi neçə 3-ə bölünən ədəd var? 12-dən deyir, 12 özü 3-ə bölünür. 75-ə kimi deyir, 75 də 3-ə bölünür. Deməli, ən kiçik 12-də ən böyük də 75. 75-dən çıxarıq 12-ni. Alınan fərqi bölərik 3-ə bölünən deyirsə, deməli 3 vahid fərqlə düzülmüş olacaq. Bölərik 3-ə. Üzərinə də 1 gəlmiş olarıq. Bərabərdir. 75-dən 12-ni çıxanda eləcək 63. 63-ü 3-ə bölərik, eləcək 21. 21-in üzərinə 1 gələrik, eləcək 22. Deməli, neçə ədəd oldu? 22. Doğru cavab C variantında verilib. Davam edirik. Növbəti çalışma 522. Yazır ki, 12-dən 75-ə kimi neçə 4-ə bölünən ədəd var? Biz bildik ki, 12 özü 4-ə bölünür, amma 75 bölünmür. 75-dən kiçik 4-ə bölünən ədəd lazımdır. Neçədir? Əlbəttə ki, 72-dir. Deməli, ən böyüyü olacaq 72, ən kiçik də 12 olduğunu bildik. 72-dən 12-ni çıxarıq, bölərik 4-ə bölünürsə, deməli 4 vahid artan fərqlə düzülmüş olacaqlar. Bölərik 4-ə, üzərinə də 1 gəlmiş olarıq. Bu, hər zaman biri gəlmiş oluruq. Bərabərdir. Niyə gəlirik? Çünki biz 72-dən 12-ni çıxsaq və 4-ə bölmüş olsaq, bir ədədi hesablamış olmuruq. Ya 72, ədədlərdən biri hesablanmış olmayacaq. Ona görə o biri gəlmiş oluruq. Və
Və 72-dən 12 çıxanda eləyəcək 60, 60-ı 4-ə böləndə eləyəcək 15, 15-in üzərinə 1 gəlir, neçə eləyəcək 16, 70 olacaq. Doğru cavab Y variantında verilmişdir. Növbəti çalışma. Növbəti çalışma 523. Yazır 12-dən 75-ə kimi neçə 5-ə bölünən ədəd var? 12 5-ə bölünmür. Yəni ən kiçiyi 15 olacaq. 75 isə bölünür. Deməli böyük ədəd 75, ən kiçiyi də 15-dir. Və çıxırıq bunu, bölürük 5 vahid fərqlə artır 5-ə. Üzərinə 1 gəlmiş olarıq. 75-dən 15-i çıxsaq, necə 60, 65-i 5-ə bölsək 12, 12 üzərinə 1 gəlir, necə isə 13. Doğru cavab D variantında verilib. Davam edirik. Növbəti çalışma 524. Yazır ki, 1-dən 70-ə qədər bütün ədədlərin cəmi neçədir? 1-dən 70-ə qədər ədədlərin cəmini tapmaq istəyiriksə, ümumiyyətlə təkcə 1-dən 70-ə qədər yox, hər hansı ardıcıl ədədlərin cəmini tapmaq istəyiriksə, o zaman böyük ədədlə kiçik ədədi topluyuruq, vururuq ədədlərin sayına, bölürük hər zaman 2-yə. Bunu yaddan çıxartmayaq. Tamam. Bəs ədədlərin sayını necə? Böyük ədəd, kiçik ədəd bildik ki, hə, tamam, kiçik 1-dir, 1-dən 70-ə qədər deyirsə. Yuxarıda neynədik? Ədədlərin sayını necə tapırdıq? O sayı tapmağı birinci öyrəndik. İndi neynəyərik? Bu ədədlərin cəmini tapmış olaraq. Məsələn ki, sayı necə tapırdıq? 1-dən 70-ə qədər neçə ədəd var? Onsuz da 1-dən başlayıb 70-ə qədər 70 ədəd olacaq. Amma deyirdik ki, 70 böyük ədəd çıxılsın, kiçik ədəd bölünsün, artan fərq, yəni natural ədədlər arasında bir vahid fərq var. 1-ə bölüb üstünə 1 gəlmiş olardıq. 69-un üstünə 1 gələr, 70. Tamam. Yəni bu qaydanı daha öncə öyrəndik əvvəlki çalışmalarda. İndi cəmin tapanda da deyir ki, böyük ədəddən kiçik ədədi topluyuruq. Yəni 1 üstəgəl 70 fərqi yoxdur. 70 üstəgəl 1 heç bir fərqi yoxdur. Vururuq bunların sayı neçə idi? Sayı 70-ə. Bölürük neçəyə? Hər zaman 2-yə bölmüş oluruq. Bərabərdir. 1-in üzərinə 70 gəlsin. Yəni 70-i 70-ə vurarıq. Ezən isə 4900. Üzərinə də bir dənə də 70 gəlsək neçə olmuş olacaq? 4970. 4970-i də 2-yə bölmüş olsaq, eləyəcək 2450, o da 35, 485, 2485, səhv etmirəmsə 2485 alınacaq. Çünki 4900-ü böləndə 2450, daha sonra da 70-i də bölsək, o da 35 edəcək, üstə gəlsə 4835. Doğru cavab Y variantında verib. Hesablamanı diqqətlə siz yerinə yetirəsiniz, mən şifahi hesabladım. Keçirin növbəti çalışma 525-ə. Yazır ki, 120-dən sonra gələn 32 ardıcıl cüt ədədin sonuncusu neçədir? Bax, bu qaydanı da yaddan çıxartmayaq, bu qaydanı da öyrənək ki, necə olur? 120-dən sonra gələn 32 ardıcıl cüt ədədin sonuncusu. Birinci cüt ədədin üzərinə, bax, birinci hər hansı bir N ədədidirsə, hər hansı bir A ədədidirsə, 32-ci deyirsə, daha sonrakilər hər biri 2 vahid arta-arta, yəni cüt ədədlərsə, yəni artan fərq 2 vahid olacaq. Neyin edirik? Artıq birini yazdıq, yerdə neçə qalacaq? Məsələn ki, N sayda ədəddirsə, N çıxılsın, bir dənəsi qalmış olacaq. Yəni, ilk ədəd A, 1, üstə gəl, yəni birinci ədəd. A vurulsun, yəni ki, artıq A-nı bildik. A vurulsun, N çıxılsın, bir N sayda ədəddən söz gedirsə, başlayayım, bu A-nı yox, bu A-nı bura yazmayaq, belə deyək də. 32 dənə ədəddirsə, artıq 1-in yazdıq, yerdə neçə dənə qalacaq? 31 dənə qalacaq. Yəni, 31 dənə, N dənə ədəddirsə, N çıxılsın 1 sayda ədədi. Vurarıq neçəyə? Əlbəttə ki, artan fərq. Neçə vahid fərqlə artır? Cüt ədədlər 2 vahid fərqlə artır. Artan fərqə vurmuş olaraq. İndi bu qaydaya görə hesablayaq.
120'dən sonra gələn ilk cüt ədəd neçədir? 122-dir. Bunun üzərinə nə gələrik? 32 dənə ədəd isə biz deyirik ki, neçədir? 31, yəni bir dənəsini artıq yazdıq. Vurulsun, fərqdə neçədir? 2-dir. 2-yə bərabərdir. 122-nin üzərinə 31-i 2-yə vuranda nə edəcək? 62 edir. 62-ni gəlmiş olsaq, bu da edəcək 184 etmiş olacaq. 184. Doğru cavaba baxırıq. Y variantında verilib. Davam edirik. Yəni bu düsturu öz üstün yazarsınız. 526-da yazır. 120-dən sonra gələn 42 ardıcılı tək ədədin sonuncusu neçədir? Yenə sonuncusunu tapmaq istəyirik. Birincisi 120-dən sonra gələn 121 olacaq. Çünki tək ədədlərdən söz gedir. 121 olacaq. Üzərinə nə gəldik? Neçə? 42 deyir. Artıq birincisini yazdıq. Neçədə nə qaldı? 41 dənə qaldı. 41 vurulsun. Tək ədədlər arasında neçə vahid fərq var? 2 vahid vururuq 2-yə. Bərabərdir. 120 üzərinə 41-i 2-yə vuranda 82 gəlir. 82 gəlsək 203 cavabını məncə almış olar. 203 cavabını almış olar. Doğru cavab da C variantında verilmişdir. Növbəti. 527. Yazır ki, 131-dən sonra gələn 32 ardıcıl cüt ədədin sonuncusu neçədir? Yenə də sonuncusunu soruşur. 131-dən sonra gələn ilk cüt ədəd 132-dir. Bunun üzərinə artıq birini yazdıq. 32 dənə deyirsə, neçə dənə qaldı? 31 dənə. 31-i cüt ədədlər arasında neçə vahid fərq var? 2 vahid. Vururuq 2. Bərabərdir. 132-nin üzərinə 62 gələrik. 132-nin üzərinə 62 gələndə edəcək 194. 194 cavab. Doğru cavab A variantında verilib. Növbəti çalışma 528. Yazır ki, 141-dən sonra gələn 42 ardıcıl tək ədədin sonuncusu neçədir? Yenə də sonuncusunu soruşur. İlk olaraq 141-dən sonra gələn ilk tək ədəd 143-dür. Tək ədəddən söz gedir. Birini yazdıq, üstə gəl. Neçə qaldı? 41 dənə qaldı. 42 dənə idi. Artıq 41 dənə qaldı. 41-in ilk tək ədədlər arasında fərq 2-dir. 2-yə vurmuş olaraq. Bərabərdir. 143-ün üzərinə 82 gəlirik. 143-ün üzərinə 80 140-ın üzərinə 80 gələndə edəcək 220. O da 3 223, o da 2 225 olmuş olacaq. 225. Doğru cavab D variantı. 529-a diqqət edək. Yazır, bütün bir rəqəmli ədədlərin cəmi onların hər birini 3 vahid artırmaqla alınan ədədlərin cəmindən neçə vahid azdır? Əlbəttə, biz bunu bir neçə şəkildə hesablaya bilərik. Amma daha qısa yolla danışaq. Bütün bir rəqəmli ədədlərin cəmi, deyək ki, hər hansı bir A ədədidir. Və bunların hər birini 3 vahid artırsaq, neçə dənə 3 rəqəmli ədəd var? Bu A cəmin üzərinə nə gəlmiş olacaq? 3 rəqəmli ədədlərin bütün baxışda bir rəqəmli ədədlərdən sonra 2 rəqəmli. Neçə bir rəqəmli ədəd var? 9 bir rəqəmli ədəd. Hərəsini 3 vahid artırsaq 9 vurulsun 3 bərabərdir A üstə gəl 27 olmuş olacaq. Və alınan cəm deyir ki, vahid artırmaqla alınan ədədlərin cəmində neçə var? Yəni əvvəlki bu A olan cəm indiki A üstə gəl 27 cəmindən neçə vahid azdır? Əlbəttə ki, biz böyükdən A üstə gəl 27-dən çıxarıq A-nı. Bərabərdir. A-dan A-nı çıxarıq. Bir şey qalmır. Burada yerdə qaldı 27. Deməli, 27 vahid az olmuş olacaq. Bütün bir rəqəmli ədədlərin cəmi onların hər birini 3 vahid artırmaqla alınan ədədlərin cəmindən. Tamam, bəs başqa yolla necə hesablayırdıq? Əslində, belə deyək. Kiçik ədəd. Bir rəqəmli ədəd 1, üstə gəl böyüyü 9, bir rəqəmli ədədlərinin sayı neçədir? 9-dur. Vururduq 9-a, inirdik, bölürdük 2-yə. Bərabərdir. Neçə eləyəcək? Əlbəttə ki, 90-90-da 2-yə böləcək 45. Əla.
Hər birini 3 vahid artsaq, kiçiyi neçə olacaq? 4 olacaq, böyüyü də neçə olacaq? Əlbəttə ki, 9-u 3 vahid artırsaq, olacaq 12. Topluyuruq, vururuq, bunların sayı 9-a, yenə də bölürük 2-yə bərabər. 9-dan 12-ni cəmi edəcək 16. 16-nı da 9-a vuranda edəcək 100. Deməli 90 üstəgəl 54. 144. 144-ü də 2-yə bölsək edəcək 72. 72-dən 45-i çıxanda yenə də 27 cavabını almış olarıq. Amma qısa yolla hesablanmasını sadəcə dedim. Daha sonra 530-da yazır. Bütün iki rəqəmli ədədlərin cəmi, onların hər birini 6 vahid artırmaqla alınan ədədlərin cəmində neçə vahid azdır? Yəni bu qaydaların hər hansı birindən istifadə edib tapa bilərik. Amma mənə görə yuxarıda yazdığım qayda daha rahatdır. Yəni deyək ki, bunların cəmi nədir? Hər hansı bir A ədədidir. Neçə iki rəqəmli ədədi var? 90 dənə. O zaman bu A ədədi hər birini 6 vaydarsa 90 dənə 6, 90-ı vuraraq 6-ya bərabərdir. Nə qədər olacaq? A üstəgəl, yəni növbəti cəm olacaq. A üstəgəl 90-ı 6-ya vuranda 9 dəfə 6, 540 etmiş olacaq. Və əlbəttə ki, A üstəgəl 540-dan çıxsaq A-nı, fərq nəyə bərabər olacaq? 540-a bərabər olacaq. Doğru cavab da D variantında verilib. Növbəti də 531-də yazır. Bütün 3 rəqəmli ədədlərin cəmi, onların hər birini 9 vahid artırmaqla alınan ədədlərin cəmində neçə vahid azdır? Hər hansı, deyək ki, bunların cəmi hər hansı bir x ədədidir və növbəti olacaq x üstəgəl neçə dənə 3 rəqəmli ədəd var? 900 dənə 3 rəqəmli. Hər birini 9 vahid artırsaq, bura 9-a bu da bərabər olacaq x üstəgəl 8100 cavabını almış olarıq. Və x üstəgəl 8100-dən çıxsaq x-i bərabərdir 8170 olacaq. Doğru cavab da C variantında verilib. 546-da yazır ki 3 1 2 7 3 1 2 7 3 1 2 7, nəysə 300 rəqəmli bir sırada 130-cu yerdə duran rəqəm hansıdır? Bax burada nə edirik? İlk öncə bir təkrarda olan rəqəmlərin sayına baxırıq. Neçə dənədir? 4 dənədir. Və biz neçənci yer deyirsə, həmin yeri bir sırada olan rəqəmlərin sayına bölürük. Əgər qalıq qalmazsa, bu sıranın sonuncusuna düşən rəqəm olacaq. Qalıq qalırsa, qalıq neçəndirsə, həmin yerdə duran rəqəmi tapmış olarıq. Diqqət edək. Necə? Biraz indi açıqlaması ilə deyək. 130-cu yer, bir sırada 4 var. Bölürük 4-də, bərabərdir. Bizə qalıq lazımdır. Biz bilirik ki, 30-u 4-də böləndə qalıq neçə qalacaq? 2 qalmış olacaq. Yəni, 30-u 4-də böləndə qalıq neçə qalırsa, 4-də bölmə əlamətlərindən bilməliyik. 2 qalır. Deməli, ikinci yerdə duran rəqəm neçədir? 1-dir. Deməli, doğru cavab A variantı olacaq. Növbəti çalışma 547. Yazır 1, 2, 3, 1, 2, 3. Neçə rəqəmlidir? Yəni, bir sırada 3 rəqəm var. 200 rəqəmli bir sırada 102-ci yerdə duran rəqəm hansıdır? Əlbəttə, 102 3-ə bölünür. Yəni, rəqəmlər, bir sırada olan rəqəmlərin sayı 3-dür. Yəni, bir təkrarda 3 rəqəm var. 3-ə bölünür, yəni qalıq qalmır. Qalıq qalmırsa, dedi ki, sonuncu, yəni bu sıranın sonuncu rəqəmi olacaq. Neçədir? 3-dür. Deməli, doğru cavab C variantı olar. Davam edirik. Və sonuncu çalışma bu mövzuda 548. Yazır ki, müəllim, müəllim, müəllim 200 hərfli bir sırada 152-ci yerdə duran hərif hansıdır? Müəllim sözündə neçədə nə var? 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə söz var. 7 dənə hərif var. 7 dənə hərif var. Və 152-ni bölsək 7-yə. Bərabərdir. 52-ni 140 bölünür. 140. 5 qalıq qalmış olacaq. Səhv etmirəmsə 5 qalıq qalmış olacaq. Çünki 154 bölünür. 152 burada 5 qalıq qalacaq. Yenə də siz hər ehtimala qarşı özü bölərsiniz. 5-ci yerdə duran rəqəm hansıdır? 1, 2,
3, 4, 5-ci yerdə duran rəqəm L-dır. Deməli, nə olacaq? D variantında L olmuş olacaq. 15, bir də yazaq da bunu. 15 bölünəcək 7-yə. 2 dəfə bölünəcək 12. 12 də 7-yə bölünəcək 1 dəfə 5 qalıq qalmış olacaq. 21 dəfə bölündü 5 qalıq qalıq. Bu qədər. Növbəti video izahlarda görüşənə qədər sağ olun. Bəyən düyməsini basmağı, şərh bölməsinə fikirlərinizi yazmağı unutmayın.